Rayon ərazisində tədbirlərimiz daima davam edir. Bugünkü tədbirimiz Abşeron Dövlət Yol Polisi olaraq təmiz hava aylığı çərçivəsində nəqliyyat vasitələrdən bacının ixracının hansı miqdarda olması ilə bağlı olacaq. Məqsədimiz sürücüləri maarifləndirmək, sürücülərə bildiririk ki, diqqətli olsunlar, vaxtı-vaxtında nəqliyyat vasitələrinin texniki baxışdan keçsinlər. Bu bizim özümüz üçün, havanın təmiz olması özümüz üçün, övladlarımızın sağlam böyüməsi üçün çox əhəmiyyətlidir. Xahiş edirik ki, bununla bağlı hər zaman texniki baxışdan vaxtında keçsinlər, nəqliyyat vasitələrin vaxtı-vaxtında müayinə elətdirsinlər. Yol patrol xidmətinin baş inspektoru polis kapitanı Allahverdiyev Pərviz. Var sənədlərimiz yoldaş sürücü. Saxlamaqdan məqsədimiz nəqliyyat vasitəsindən xaric olan çirkli qazının miqdarının yoxlanılmasıdır. Sizə xəbərdarlıq edirik. Ümid edirik ki, bu təkrar sizdə baş verməz. Buyurun, gedmişiniz zaman olsun. Sağ olun. Hörmətli sözü, sizə inzibati protokol tərtib edilməyəcək, xəbərdarlıq olunacaq. Gələcəkdə bu texniki baxışdan vaxtı-vaxtına keçməyə tövsiyə edirik. Vaxtı-vaxtında? Bəli. Təbiəti qorumaq lazımdır, düz deyirsiniz. Bəli, razıyam sizlə. Ümumiyyətlə belə sürücülərə nə tövsiyə verirsiniz? Özünüzdə yəni, vaxtı-vaxtında elə bir texniki baxışdan keçirmək lazımdır. Yəni, bütün qanunlara riayət etməyə lazımdır. Ona görə ki, mən məsləhət görərdim ki, hamı texniki baxışdan keçirsin. İki mən qarşıqlı. Navimax, sevdikləriniz daim yanınızda.